Lokal antiterror tədbirlərindən sonra Qarabağda başlanan erməni qruplaşmaların tərk silah edilməsi prosesi hələ də davam edir. Son rəsmi məlumata görə qanunsuz erməni silahlı birləşmələrin ambarlarından indiyə qədər 66,1 milyon döyüş sursatı, 92 ədəd zirehli texnika, 142 ədəd avtomobil, 124 ədəd hava hücumundan müdafiə texnikası, 112 ədəd səhra artilleriya silahı, yars və minatan, 1 ədəd pilotsuz uçuş aparatı, 7000 ədəddən çox atıcı və tank əleyhinə silah götürülüb. Lakin proses hələ başa çatmayıb. Qarabağ ərazisində 107 dağlıq əraziyə çəkilərək varlığını davam etdirən silahlı birləşmələrin olduğuna dair məlumatlar var. Ötənay Xankəndidə Azərbaycan hərbçiləri və Rusiya sülhməramlarının birgə patroluna snayperdən açılan atəşdə erməni terrorçuların hələ də ərazidə gizləndiyini təsdiq edən faktlardandır. Analitiklər deyirlər ki, Bakı yaxın vaxtlarda bu qüvvələri bölgədən tamamilə təmizləmək üçün əməliyyat keçirə bilər. Münaqişə kimi proses bitibdir, bəli. Amma problem olaraq qalmaqdadır, çünki bəzi separatçılar bu vəziyyətlə barışmadılar və dağlara səhvlərə mübarizə aparmaq istəyirlər. Təbii ki, indiki məqamda onların yəni vəziyyətin belə olması bir neçə məsələnin aktuallığını doğurur. Birincisi, Azərbaycan antiterror tədbirlərini davam edə bilər və regionda Türkiyənin PKK-ya qarşı keçirdiyi tərzdə dağlarda müəyyən əməliyyatlar, antiterror tədbirlər həyata keçirilə bilər. Lakin bu həm də ondan xəbər verir ki, Rus sülhməramlıları regionda qalması və səlahiyyət müddətinin uzadılma məsələsi də gerçəkləşə bilər. Bu qruplaşmaların kimlər olduğuna dair bir neçə versiya var. Dağlarda gizlənən terrorçuların Asalanın üzvləri və ya 44 günlük müharibədə Livan və Suriyadan gətirilən erməni mənşəli muzlu qüvvələr olduğu ehtimal edilir. Bundan başqa adları Bakının qara siyahısında olan cinayətkarların, yəni 1-ci və 2-ci Qarabağ müharibəsində azərbaycanlılara qarşı qətliamlar törədən şəxslərin də terrorçuların tərkibində gizləndikləri düşünülür. Həmin şəxslər Laçın sərhəd buraxılış məntəqəsini keçməyə cəhd edəcəklər təqdirdə hüquq mühafizə orqanları tərəfindən saxlanılacaqlarını yaxşı bilirlər. Ancaq əsas məsələ bu qrupların qida təminatından uzaqda sağ qalma məsələsidir. Çünki onlar üçün yaşayış olan bölgələrə enərək təminat götürür. Ölmə bərabərdir. Hərbi ekspertlər erməni terrorçuların dağ və meşələrlə yanaşı işğal dövründə hazırlanmış gizli bunkerlərdə gizlənə biləcəklərini deyirlər. Hələ işğal dövründə bunkerlərə bir neçə illik ərzağın toplandığını nəzərə alaraq, onların bu şəkildə 1-2 il sağ qala biləcəyi düşünülür. Çünki indi qruplaşmaların məqsədi gizlənmək və təxribatlar üçün güc toplamaqdır. Əgər separatçı rejim hansısa bir ərazidə silah gizlədibsə, gələcəkdə onun təxribat məqsədi ilə istifadəsi də gözlənilir. Yəni ki, belə riskləri mütləq şəkildə gözə önünə almaq lazımdır. Növbəti dəfə hansı ki, Ermənistana getmiş və oradan geriyə dönənlər olacaqsa əgər Qarabağ ərazisinə mütləq şəkildə bu şəxslərin də araşdırılması aparılmalıdır. Gizlənən silahlı dəstələrin müəyyən müddət sonra Azərbaycan ordusuna qarşı terror hücumları törətmə planları istisna edilmir. Qarşıdan qış aylarının gəldiyini də nəzərə alaraq, məhdud görmə şəraitini fürsət bilən terrorçular Azərbaycan ordusuna atəş aça bilərlər. Azərbaycanlıların Qarabağa qayıdışı və onların təhlükəsizliyi bu dəstələrin tamamilə təmizlənməsini qaçılmaz edir.